Fransanın Le Monde qəzeti Azərbaycan əsgərlərinin Şuşa'ya daxil olduğu barədə məlumat tərcib edib. Qəzetin hazırda Dağlıq Qarabağda olan müxbiri bildirib ki, Azərbaycan qüvvələri Şuşa'ya çatıb və gərgin döyüşlərdə üstünliyə malikdirlər. Stad Şuşanın müdafiəçiləri darmadağın olunur. Hərbi təcili yardım maşınlarının arxasında bir-birinin üstünə qalaqlanan onlarla yaralı Xankəndi xəstəxanasına aparılır. Digərləri də Döyüşün davam edib-etməyəcəyini bilmədən dağlardan enirlər. Qeyd edək ki, milli ordumuz son günlər Şuşa-ya bir neçə istiqamətdən hücum təşkil edərək şəhəri müdafiə etməyə çalışan erməni terroristlərinə ağır zərbələr endirib. Qeyri-rəsmi məlumatlara görə, hazırda Şuşada olan Azərbaycan əskərləri şəhəri və onun kəndlərini erməni terroristlərindən təmizləyir.